Tez ne olurum, yavaş ver saçını. Azərbaycan bayrağını belə hörmət edirlər. Komunxozdur, nədir, yaşıllaşdırma idarəsi o qədər zirzibillə oynayıb, bayraqlara zirzibil kimi baxırlar. Buna bax, bu topa topa zibildir, elə bir zibil. O qədər zirzibillə oynayırlar. Buna bax. Nətər gəldi, boy, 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 boy. Buna bax, buna bax, buna bax, buna bax. Oğlanlar şəhid oldu, canım oldu. Kəndi müdürlə danışaq, söhbət eləyib, yer yoxdur. Sonra deyərlər, başqa yerdə bir dəqə gözlə qənəm. Buyur, çəkin. Götür onu kaldır oradan birin. Oradan birin kaldır. O heç ola kəsib olub. Tö, bayraqdır. Ayaq altında olan bayraqdır. Bayraqdır. Yaxşı, gedək. Prezident bunun qabağında diz çökür, and içir ki, mən belə olacam, belə edəcəm. Bunların bayrağı elədiyi hörmətə bax. Şəhidlərimiz buna görə 20 yanvarda Qarabağda can qoydular ki, bu yaşıllaşdırma idarəsi gəlib bunu